1 milyon miras qalıb sizə, bir nəfər sənət yoldaşınızla bölməlisiniz. Niyə? Sənət yoldaşını mən niyə bölməliyim? Şərt elə qoyub, eşitmədim. Sən niyə gözün, keç yedin. Ay miras, gəl sən də Şirəli ilə sağ ollaş. Miras? Bir çox profesional aktyorlardan profesionaldırlar. Bir şeyə fikir verdim ki, dünyasını dəyişməyə hazırlaşan ancaq kişilərdir. Sənə miras qoyub gedirəm. TikTokda. Təzə bir şeylər öyrənirik biz buradayıq. Allahın adına. Elə bilin ki, Müşfiq bəy miras qoyub. Ölsün belə sənin öz canı. Qanmaq yox, qutarmaq yox. Axşamınız xeyir olsun, əziz tamaşaçılar. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin təşəbbüsü, Azad Azərbaycan Teleradio Yayım Şirkəti və bu şəhərdə Production-ın birgə dəstəyi ilə Şən Gənc efirdədir. Dostlar, necəsiz? Yaxşısız? Münsiflər heyətimiz, siz də xoş gördük. Sağ olun, çox sağ olun. Necəsiz? Əla. Mən darıxmışam sizin üçün, siz darıxmışsınız mən? Sən görsən, biz sən üçün necə darıxmışıq. Doğrudan. Ölürük. Bir alqış xahiş edirəm, Maysiyyə xanım. Mən birinci münsiflər heyətimizi bir-bir təqdim edib salamlayırıq. Onların təqdimata ehtiyacı yoxdur. Çünki onlar xalqımızın qəlbindədir. Onların simaları bəsdir ki, bütün Azərbaycan ayaqda alqışlasın onları. Xalqımız var olsun, sağ olsun. Amin. Respublikamızın xalq artisti. Üzümüzə təbəssüm qonduran, qəlbimizi sevindirən, onu görəndə ürəyimiz açılır. Afaq Bəşir qızı bizimlədir. Annem, əlmin. Bir dəzə gələsən. Və Respublikanın əməkdar artisti, bu şəhərdənin əsas üzvlərindən biri. Əfsanələri. Əfsanələri, bəli. Coşqun Rəhimov bizim. Bravo! Və bu şəhərdənin digər əfsanəsi. Belə deyək, hər şeyi yüz ölçüb bir biçən Respublikanın əməkdar artisti Rafael İskəndərov bizimləri. Gül kimi idmançı, şöhrət ördünlər. Bunu da qoydun özü üçün. O idmançımız var, o gənc idmançımız. Onun bir təqdimatını edək, tamaşaçılarımız. İndi bu təqdimat bir yarım saat çəkəcək, bir söhbətimiz elə sizin üçün. O cümləni yazana qədər əlim ağrıdı. Deməli, maşallah. Respublikamızın prezidenti İlham Əliyev tərəfindən şöhrət ordeni ilə mükafatlandırılan ən gənc idmançı. Bu bir. 2015-ci il Avropa oyunları, 2017-ci il İslam Həmrəyliyi oyunlarının qızıl medalçısı Ayxan Tağızadə bizimlədir. Gələn, indi mən duraydım da. Ayxan, boyun nə qədərdir? 1.8. 1.8? Elə bildim, 2 metrdir. Hə, xoş gördük bir daha. İcazənizlə qısa bir xatırlatma edim tamaşaçılarımıza ki, ötən həftə miras mövzusu bizim burada gündəmimizdə idi. Şən gənclərə tapşırılmışdı ki, miras mövzusunda videolar çəkib bizə atsınlar. A qrupundan olan komandalar bizə videolarını göndərdilər. Birgə izlədik. Komandaların səs çoxluğu ilə Füzuli Gənclər evi də sağ olaşdıq. Və münsiflərimizin qoruma altına aldığı 3 komanda var idi ki, onların fikrincə Göygöl, Bakı və Qobustan komandası toxunulmaz elan olunmuşdu. Amma bu ötən həftə üçün keçərli idi. Bu həftə toxunulmazlıq yenidən münsiflər heyətimiz tərəfindən seçiləcək. Eyni qaydalı yenidən videolara baxacaq. Ən baxımlı kanalda tamaşaçıların qarşısında sizin videonuz təqdim olunur. Bu cür dəyərli münsiflər heyəti tərəfindən qiymətləndirilirsə, bu şansı yaxşı dəyərləndirin deyirik və sizə bu şansı yaradır həm münsiflərimiz, həm tamaşaçılarımız, həm ən baxımlı kanal, həm də Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi. Başlayaq mı? İcazənizlə. 1 milyon miras qalıb sizə, bir nəfər sənət yoldaşınızla bölməlisiniz. Niyə? Sənət yoldaşını mən niyə bölməliyim? Şərt elə qoyub, eşitmədim. Sən niyə gözün, keç yedin. Ay miras, gəl sən də Şirəli ilə sağ ollaş.
Miras. Bir çox profesional aktyorlardan profesionaldılar. Bir şeyə fikir verdim ki, dünyasını dəyişməyə hazırlaşan ancaq kişilərdir. Sənə miras qoyub gedirəm. TikTokda. Təzə bir şeylər öyrənirik biz burdayıq. Allahın adına. Elə bilin ki, Müşfiq bəy miras qoyub. Ölsün belə sənin öz canı. Qutarmaq yox, qutarmaq yox. Deməli, bu gündə B qrupundan olan komandalarımızın videolarını bir-bir təqdim edəcəyik sizlərə. Yenə də mövzumuz, bir daha xatırladıram, mirasdır. Görə digər komandalarımız miras mövzusuna necə yanaşıblar? İlk olaraq başlayacağıq Astara gənclər evinin videosundan. Görək onlar miras deyəndə onların yadına nə düşür? Ötən dəfə gördüyüm miras deyəndə Borcada düşdü. Adətən divanda uzanan son vəsiyyətini verən insanlar yada düşdü. Görək bu dəfə necə canlandıracaq gənclərimizi? Nə baş verir? Telefonda bir sənə pis gəlirdi. Sənə çağırır, deyəsən vəsiyyət eləyəcək. Nə? Başaq. Nə oldu, baxa? Oğlan, bu necə idi? Mən sizin hamınızdan bir şey çizlətmişəm. Günü bu gün, bunu artıq deməliyəm. Sözümü kəsmə. Mənim hesabım var. 60 minli. Bu necə ilə yığmışam bunu? Nə hesabı ata? O hesabı sənə miras qoyub gedirəm. Nə hesabı? Hansı vaxtda? TikTokda! İlk videoda çox fərqli bir mövzu gördük. Yəni, gözləmirdim mən sondakı mirasın. TikTokda miras. Hesabı TikToka qoyuruq. TikToka qoyuruq. Təzə bir şeylər öyrənirik biz buradayım. Allahın adına nə istəyirəm TikToka? Afaq hanım, TikTokunuz var? Hə? TikTokunuz var? Yox, baxmasın. Yox, yox, məndə yox. Yoxum da, nə deyim, yalan nə deyim, yoxdur, yox. Necə düşünürsünüz 60 min izləyicili TikTok mirası necə dəyərindədir? Mənə elə gəlir ki, onu ağıllı istifadə eləsə, nəsə qazana bilər. Yəni, yaxşı mirasdır. Hə, mən belə fikirləşirəm. Amma bu dəfə o nüansa diqqət eləmişlər. Dediniz ki, keçən dəfə bütün o ölüm ayağında olanlar hamısının özünü göstərir. Bu dəfə özünü göstərmədilər. Bu dəfə, hə, ölən nəsə özü də TikTokun müasir olmalıdır. Bu TikTok-a çox gözəl amma yanaşmadır, bəli. Yanaşmayıdır ki, yəni o adamın üzü görünmürdü. Çünki deyir ya, uşaqdır, uyğun gəlin belə. Amma uşaqlar maşallah bunu gözəl eləyiblər ki, o ölən adam bilin, vəsiyyət eləyən adam bilinmir kimdir. Yox, vəsiyyət eləyən adam gör TikTokdan başı çıxır. Hədi. Biz görünə gündəyik. Amma TikTokumuz da yoxdur. Yox, mən sənə bir söz deyim. Vallahi, vallahi yoxdur. O cavan adam idi, ölən. TikTok nədir? Vallahi, məndə də yoxdur. Allah haqqa, məndə də yoxdur. TikTok nədir, yalan deyirəm. Vallahi, məndə də yoxdur. Can üstündə olan cavan adam idi. Cavan adam idi? Mən varım, tanıtasın, mən can verməyə hazırlaşmıram elə. Amma doğrudan bilmirəm orada necə qazanmaq söhbətimi, bilmirəm. Amma çünki cavan adam idi, çünki oğul da cavan idi. Heç heç kimə şir atmamısınız, Rafael? Yox, yox. Yox, sizə şir atıblar. O işlərlə bizim Müşfiq tanışıydı, sənlərdə. İnan ki, konsert vaxtı bizə o qədər çətin gələrdi o şeyləri əzbərləyib öyrənmək. TikTok sporlər, sonra baldızım şiir, sonra BBC anabala şiir, sonra yəni belə hədiyələr çox. Bu hansı dildə danışır, mən bunu başa düşəmirəm. Amma yanaşma çox xoşuma gəldi. Yəni, üçü də yaxşı oynadılar. O son arxada duran qız xüsusən də o eşidəndən sonra biraz söhbətini, özünü belə soxuşdurmağı. Yəni, maraqlıydı. Yaxşı idi. Biraz montajı şirkli idi. Şirkli idi? Yox, indiki savremenli montajlardan da o skaçokla verirlər. Skaçokla, keçidlərlə. O indi dəbdədir. Şah birinci dəvə təkrar elədi. Nə miras, nə miras, nə miras, elə atdan atlar oldu ki, 45 saniyə də bağlaya bilərdilər. Amma mövzu tamamlandı. Tamamlandı. Nə olmazlar varsa indi peşəkarına keçiblər, yəni indi belə moddur. TikTokda gənclər oturur ancaq, onun yaşının üzəri olan mən yaşlı deməyim də. Daha çox gənclər oturur və indiki zamanı yazsam, bu miras pis deyil əslində, amma 60 min azdır məncə.
Azdır. 60 Neçə min izləyicin var Ayxan? Məndə azdır, daha doğrusu, amma 60 min də azdır bir miras. Miras kimi, hə? Miras üçün azdır. Bəli. 1 milyon olmalı heç olmasa. Azdır. Hə, əsas odur, bəli. Əsas və keçən verəcəyimiz qiymətə. Birazdan. Əsas odur ki, yani şir atsınlar, şir atmasın. Şir əmməşə, şir. Şir atmasın. Mənim qardaşım. O təhlükəlidir. Şirdən pul gəlir. Şir mənəm, nə lazımdır? Bəli. Gələk indi növbəti videomuza baxaq. Görək ki, Beyləqan Gənclər Evi miras mövzusuna necə yanaşıblar? Yaxşı başlamışıq. Astara Gənclər Evinin videosu maraq yaratdı. Maraqlı bir mövzuydu. Beyləqan Gənclər Evinin də yanaşması çox maraqlıdır. Gəlin baxaq görə nə deyirlər. Salam, xoş gəlmişsiniz. Atanızda qalan dəyərli mirası saxlamaq hazırsınızmı? Bəli, bunu görək, hansınız mümkün olmuşum. Atanız mirasında yazır, mənim ən gözəl qəlbli qızım Dilarə, mən səni də Yeznəmi də çox istəyirəm. Yerinizi heç kim əvəz edə bilməz. Dəyək bilirəm ki, Yeznəm olsa da qızıma yaxşı baxacaq. Mənə danışın bu. Sakit ura kişi. Mən son beşiyim, gözümün ağ qarası olanım Nərgiz qızım. İllər boyu mənə baxdığın üçün sənə təşəkkür edirəm. Və oğlum, atam mənə həmişə oğlu balam deyərdi, 100% mənə qoyub mirası, canım atam. Bir dəqiqə, sakit olun, zəhmət olmasan. Və oğlum, Ülviyə mirası qoyub gedirəm. Deyərik, bu nədir Ülviyəs? Atanız sizə öz şirkətinin 30 min dollar borcunu qoyub gedir. Deyəsən, bəxtiniz gətirəcək. Nəyə yox, qıtardıq. Uğurlar. Siz necə belə düşüncəlisiniz? Mövzuya mı, oradakı o aktyorlara mı? Yox, aktyorlar, uşaqlar indi nə bacarırlarsa öhdəsindən gəlir. Sadəcə, biraz mövzular məni darıxdırır. Birisi profesional aktyorlar deyilədir. Əgər piyes maraqlı olmasa, onu heç cürə mümkün deyil oynamaq. Heç cürə mümkün deyil, ürəyimiz gedir, canımız çıxır ona piyes eləyənə qədər. Sonra da müəllif gəlir üstümüzə ki, o nədir mənim o əsərimə deyimisiniz. İndi burada da mənə belə gəlir ki, mənə belə gəlir ki, mən misal üçün olsaydım, onu verərdim kürəkənə. Amma axırında bir sənə nətə? Mirası kürəkənə verirəm. Kürəkənmə verirəm. Burada bir müsibət, bir ura, bir ağlaşma, nə filan bir şey. Ondan sonra da ki, apar vergilə. Borca. Borc. Borca verir. Kürəkənə borc verər yəni. Yəni, bir dayın. Borc olaraq. Borcu vermə şərtləri. Amma mirası? Yaxşıdır, uşaqlar. Mirası kürəkənə vermək olar. Özəm, mən kürəkənə, burada əvvələ allatma gedir də, nə olsun kürəkənə versin? Mən ümumiyyətlə soruşuram, real həyatdan soruşuram. Kürəkənə versin. Elə kürəkənlər var, min dənə oğla dəyər qızım. Yaxşı kürəkənlər də var, yaxşı gəlinlər də var, əlbəttə. Mən bir şeyə fikir verdim ki, dünyasını dəyişməyə hazırlaşan ancaq kişilərdir. Yox, niyə? Bəlkəm ki, çoxdan ölməyədim, arvad evi dayı. Bəyəqdən bir dənə arvad ölməyədim, elə amca kişilər ölməyədim. Çox qəribə bir şeydir, yəni elə... İndi nə demək istəyirsən, yıxlaq ölə? Yox, Allah eləməsin, biz yıxlaq öləyik, onda... Kişilər tez ölür də, qadınlardan fərqli olaraq. Amma yəni ölən kişilər də hamısı borc qoyublar yəni. Bax, burada bir hikmət var. Davam edək növbəti videomuzla. Göranboy Gənclər Evi video hazırlayıb, miras mövzusunda görək onlar nə deyəcəklər. Alo. Bəli, ata. Bəli, nə olub, ata? Ata, nə olub? Miras. Nə olub, ata, nə miras, nə? Ata, alo. Alo, ata, nə olub? Atamız ölüm ayağında olanda mənimlə əlaqə saxlamışdı. Ona görə də miras bizə düşüb. Xeyrola, əkçidimdən də. Mənim, telefonum yox idi. Yoxsa atam mincim, mənə zəng edərdi. Atamın ən sevgi oğlu mənəm. Xeyrola, atamınızın ən sevimli uşağı mənəm. Miras vaxtıdır, miras. Dədəmiz ölü və dədəmiz. Burada birbirimizi qırdığımızda gedək mirası axtara. Hani bu miras? Miras deyirdiniz, de miras. Ta
tamaşaçılarımızı güldürdülər ən azından. Ayxan, nə düşünürsən? Yaxşı ideya idi əslində. Axırda gülməli bitdi. Sən də bir gəncsən. Neçə yaşın var idi Ayxan? 27. 27 yaşın var maşallah. 27 yaşında gəncsiz, siz də bugün gənclərin arasındasınız. Miras mövzusunda sizə deyilsəydi ki, bir video hazırlayın, necə yanaşardınız? Nəyi göstərərdiniz? Miras deyəndə ağlınıza nə gələrdi? Əslində, mən atam rəhmətə gedib. Allah rəhmət eləsin. Yəni, miras məncə tək pul, para deyil də mənim fikrimcə. Mənim atam mənim üstümdə çox əziyyət çəkib uşaqlıqdan. Və onun əziyyətin qarşılığıdır ki, hətta onun əziyyəti miras görərdim. Çünki mən 19 yaşında Cənab Prezidentdən Şöhrət Ordeni ilə təltif olundum və bu nəticələri qazandım. Bəli. Yəni, əsas miras at və üstündə çəkilən əziyyətdir və bu da bəhrəsini görür. Övlada verilən tərbiyə də mirasdır. Bəli. Əsas. Valideynlərdən övladlara qalan ən böyük miras onların verdiyi tərbiyə, onlar üçün bu həyatda çəkdikləri cığır, yönləndirdikləri istiqamət ən böyük miras odur. Çünki o var dövlət də bəlkə haradasa itəcək, gedəcək, uduzulacaq, amma o tərbiyə, o yol, o həyat yolu, o sənət, peşə yolu, gecə tezə onsuz da onu var dövlətə aparacaq, o xoşbəxtliyə aparacaq. Allah atana rəhmət eləsin. Allah bütün dünyadan köçən valideynlərə rəhmət eləsin. Müsifər heyətinin toxunulmaz elan etdiyi 4 komandanın adı məndədir. Hörmətli daşkəndlilər və Özbəkistan paytaxtının qonaqları. 29 fevral Daşkənddə Əlişir Nəvayi adına kino evində. Bu şəhərdəniz xanımlara həsr olunmuş yeni Kəmər adlı solo konsertində gözləyirik. Kəm ər yoxsa kəmər? Gələrlər, görərlər. Əlaqə telefonları +998 712 071 071 +998 712 072 072. Bəli, davam edirik. Biz indi harayla? Xəzər Gənclər Evinin videosunu izləyəcəyik. Xəzər Gənclər Evi miras deyəndə nə düşünürlər? Onların yanaşması necə idi? Görək, fərqli bir şey görəcəyikmi? Salam ə! Salam. Maşın zədə hərdəndir? Babamındır da, öldü, mirası qaldı mənə. Çeşqan ye, çeşqan. Allah rəhmət eləsin. Sağ ol, çox sağ ol. Necədir, xoşuva gəldi? Salam, ay baba. Salam, oğul. Çeşqa deyə, çeşqa. Tut görüm, ə. Yaxşıydı, maraqlı bir ideya idi. Nə düşünürsünüz, Afaq xanım? Rafayn də dedi ki, lətifədir. Biraz belə səhvi keçirib. Yəni, biraz belə elə bir o babanın o turnikə elə çıxış eləməyə izadı, elə bir balaca belə yerinə oturmadı. Üzürlü sayaraq soruşuram, neçə nəvəniz var? Mənim, nəvəm, 2. Pullu nənə kimi baxırlar sizə? Necə baxırlar? Pullu nənə. Hə, hər gecə kəsirəm. Nənə, nənə, can nənə. Deməli. Artistin sənəti var, istedadı var qızım, yadında saxla, ginən. Heç bir artist indiyənə qədər milyoner olmayıblar. Nəyə bizim milyonlarımız? Valla, hə, bax elə. Al. Bəs Ayxan, bəs idmançılar? İdmançılar məncə qazancıları yaxşı olur. Yaxşıdır, amma çəkilən əziyyətlər düzdür, hər peşənin öz əziyyəti var. Amma bizim də əziyyətimiz elə ola bilər ki, ayaq sına bilər,
kariyerə qutara bilər. Hə, bir təhlükəlidir səhəm. Bizdə mənəvi travmalarda belədir. Məsələn, bu qız Aysel xanım başqa bir iş aparır. Sadəcə yadından çıxıb ki, orada deyil. Ona görə də. Davam edirik. Olur, olur. Niyə olmur ki? Olur. Bəli, bəli, bəli. Qaranlıqda görməmişəm, pirəkanı ilə vurmuşam. Bir dövür üçün. Amma nənə belə gəlir ki, ən çətin bizim sənətdir. Öz davamızı bizim heç kəsinə müqayisə eləmək lazımdır. Amma sən həmişə bizim müqayisə eləmək. Bəli. Həmişə olan çəkdir. Eşitmədim. Sən nə deyirsən? Keç yerdən. Keç yerdən, balam. Mən nə deyim ki? Yo, yo, yo. Sən nə şturdun gəldin bura? O hara qaçdı? Darıxır, orada darıxır. O elə bilib ki, biz dava edirik. Canım üçün. Yox, maraqlı gəldi. Gördüm şirin-şirin danışırsan, eşitmirəm. Ora səsiniz gəlmirdi. Gəldim burdan. Əsas o tamaşaçılarımız eşitdi. Mənə deyərsiz nə danışırdılar. Ayıb olsun. Bu deyilmişdi. Siz nə danışırsınız? Heç dəxli var. Ay, deyəsən, elə gülürsən sən. Müşrik sənə pis olur. Oğlanam sən. Müşriksin çörək ağaçlısı. Aksava Gənclər Evinin videosunu izləyəcəyik, görək. Miras mövzusu onların fikrincə necə göstərilməlidir? Güldürəcəyimi, düşündürəcəyimi, ağladacaqmı bilmirik. Baxaq. Alın. Kim? Toyaq. Hüsfu. Hökum. Hüsfu. Gəlim, gəlim, gəlim. Nə oldu? Dur, dur, gəlin. Dədən ölür, dədən qaçıqana qoyma. Balık öldü mü? Miras malı kaldı. Ay bacım. Ne bir ulvi? Evet haberin yoktu mu? Top vurup yetimi. Miras. Babam. Kadir sallı. Aa, ne var sen burada? Hey biz Behrum'un yerini aktardı. Yoksa yer aktardı. Biz de molla aktardı. Molla burada mı aktardı? He. Molla kapısı anıldı buraya. Yaksın at. Bir başlı bırakın. Gel yar yar yar. Gel yar yar yar. Yeyənmədiz getdi. Yəni belə miras qoyanlar da var da. Daha da onların əlindən. Yo, o gərək o qədər yanıqlı olsun ki. Nədən? Belə bir şey. İndi olur da övlad da valideyn yanıqlı olur. Yəni, övlad, bacı qardaşlarından nədən? Səhv bıraxıb da ona görə. Hə də, bəs nə? Sizcə şansları var, nə düşünürsünüz? Var, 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 şansları var, əlbəttə. Qaradağlan olan videomuza baxacaq, Gənclər Evi. Görək miras mövzusunda nə deyirlər? Rasim əmi, Allah sənə rəhmət eləsin. Sən bizə qaynata yoxla pata olmuşdun. Heç bilmirəm, biz bu boş evdə siz gedəndən sonra necə qalacaq? Necə qalacaq deyəndəki ay bacı, burada qonaq olan sizsiz, biz yox. Başa düşmədim. Onun əziyyətini sizdən əvvəl elə mən özüm çəkmişəm. Bu ev elə mənim özümündür. Sakit durun, görüm. Bunların dərdini alıq, hə? Hə, valla. Güya bilmir, yatan bu evi mənə miras qoyub. Rəhmətli atanız Rasim Vəliyev tapşırmışdı ki, o öləndən sonra onun bütün mirası, onun ən sevimli oğlu... Səv, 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 dağılışım. Onsuz da hamımız bilirik ki, ən sevimli oğlu özümə. Ən sevimli oğlu Maksim Vəliyevə verilsin. Maksim? Maksim kimdir? Maksim kim nə? Atanızın dediyinə görə Rusiyadakı oğlu. Nə deyil, hə bu? Fərqli idi. Fərqli idi, halal olsun. Yeni mövzu idi. Davam edək onda. Masallıdan gələcək videomuz. Masallı Gənclər Evi miras mövzusunda video hazırlayıb təqdim etsinlər. Baxaq. Buyurun, nə ilə baxı gəlirsiniz? Miras bölüşdürmək istəyirdi. Bunun işlərin sahibi kimdir, nəyinizdir? Dədəmdir, nənə dədəm. Bir dəqiqə zəhmət olmasa. Axı, bu mülkün sahibi yaşayır. Vəfat etməyib. Ölüm əyağındadır, bu işləri gedişdirmək olması tez elə. O zaman bu sənədləri götürün. Mülk sahibi vəfat etdikdən sonra yaxınlaşarsınız. Yalnız məhkəmə üsulu ilə mülkləri bölüşdürə bilərik. Bu işi tezləşdirmək olmaz. O işə biz yox, yuxarıda baxılır. Gəl, gəl, getdim yuxarı, gəl. Yuxarı. Olar, Allahı deyirmişlər. Ay, şəxlə.
uşaqlar? Haradasın? Dədəvi sağalı, tez olun evə gəlin. Bəs miras? Video gedərkən Afaq xanım dedi ki, maraqlı yanaşmadır, hə? Baxın. Maşallah, yenə deyirəm də bu uşaqlarda fərqli yanaşma var. Aha. Maraqlıdır. Maraqlıdır. Gəlin növbəti videonu da izləyək. Biraz onun üzərinə müzakirələr apararaq. İndi Sabirabadın gənclər evinin videosunu izləyəcəyik. Onlar da maraqlı bir şey hazırlayıblar miras mövzusunda. Baxaq, Sabirabad gənclər evi nə hazırlayıb? Biz bunu necə böləcəyik? Bir dənə alaqım da tutaq, 5 yerə bölə, geçsin də. Bəsdir də, görmürsən, ciddi bir şey danışırıq. Söhbət nə qədər puldan gedir? 100 min manat pul, 2, 1 də torpa, özü də bayıldı. Mən bayıldım, mən şəxsən bayıldım. Nə bax, mən pulumun lazım deyil, bildiğin, mən ki anca torpa, şey, əkəcəm, tökəcəm. Bir dəqiqə, bəlkə tapaq. Hə, tap, vəkil gəlib torpağı bölsün. Hə, mən deyirəm, əkin əkəcəm, bu da deyil vəkil. Uşaqlar, bir dəqə, nə olub, sakit olun. Uşaqsız, bir sakit olaq, düşünək, görək neyini də? Efendim, mərhəbalar. Kiminlə görüşürəm acaba? Zərifə, buyurun. Mən Tahir Bey'in torunuyum. Kardeşlerim bana kalan mirası sizinlə bölüşmək istəyirəm. Biri yeyənin biri də artdı. Necə idi mövzu? Normal, normal. Mövzu normal idi. Yəni, oxşar da olsa yer dəyişmə oldu bir malıca. Bəs aktyorluq, aktrisalıq, Rafael bəy, bəyəndiniz gənclərim? Bəyəndim, var, bir işıq görürsünüz? Bir çox profesional aktyorlardan profesionaldılar. Bunu xalq artist deyildi. Mənim şərhə ehtiyacım yox. Afaq Bəşir qızı deyir bunu ki, bir çox profesional adlandırılan aktrisalardan daha profesionaldırlar. Mən nə soruşacağım? Coşqun bəy, Rafael bəy, bir dəmcə azca söhbət eləmək istəyir. Qeybət eləyə. Azca qeybət, bir çıxın. Elə bilin ki, Müşfiq bəy, Allah eləməsin, dünyasını dəyişib deyilmədi. Sadəcə miras qoyub ikinizə və gəlirlər mirası açıqlayırlar 1 milyon. Rafael bəyə qoyub miras, 3 manat sizə. Coşqun bəy, neyin yersiniz? Yəni, İraq olsun, müşrik Allah gecindən versin, dünyadan köçüb də, belə deyirsiniz. Allah İraq eləsin. İraq eləsin, yasın oxudurardı. Kim, ayıb olsun, bu deyilmişdir, siz nə danışırsınız? Heç dəxli var, ayıb deyəsən, elə gülür səsən. Müşrik sənə pis olur. Bu olaram sən, məsəl üçün. Müşrik sizin köyə yaxaşınız deyə. 500 min sənəm. 500 min sənəm. Qarmaq yox, qarmaq yox. Çöləyə dizinin üstündə olanlar. Ayıb da, sə, yaxşı da. Qoyaydın mənim üçün. Eş olmasa mən... Yaxşı, bəs siz o 1 milyondan Müşfiq bəyin xatirəsində nə həsr edəcəksiniz? Neçə dənə yasını oxuduracaqsınız? Kitab bıraqdırardı. Evdəklər bunu baxanda, sən özü qoru gidin. Bir başa gəlib, bir elmişə girəcəklər. Evdə bizə nədir? Ölsün belə sənin öz canı. Bir sənə təriflər gedir ki, belə ürəyini istəyər kimi. Təriflər edirəm sənə. Allah can sağlığı versin Müşfiq bəyə. Amin, amin. Davam edək. Qatır aləm bir-birinə sonra davam edir. Heç qatı belə mi? Söhbət edirik. Biz burada heç nələm edirik. Sən belə davam elə. Heyf, sən cavan ömrü də bu. Bir gəlsin. Qorxuram artıq, gəlsin. Deməli, Sabirabad gənclər evi video hazırlayıb. Görək, onlar da... Sabirabada baxdıq, ay bala. Özümə gəl. Sabirabada baxdıq. Sabunçu gənclər evinin videosuna baxacaq. Görək, üzümüzü güldürəcəklər. Buyurun, izləyin. Ay da, mən yenə gecikdim. Həmişə belə eləyirsin. Neymişsə? Oyna yersə? Araya girəm. Kimdir o? Alo? Necə? Nə qədər? Çox edidir. Bircə dəqiqə indi yaxınlaşıram. Nə olub ki, burad, kimizə gələmişsiniz? Salmacılıqla. Aha, rəhmətə gedən babam var idi. Aha. 2 il əvvəl rəhmətə getmişdi. Aha, bankdan yığıblar, deyirlər ki, bəs mənim miras qalıbdır.
Əgi? Hə. Adilə istəsə bankda nə bilim sərvəti olubdu deyə mənə qalıbdı onlar. Nə qədər pul qalıb ki? Amma bilmirəm, dedi nəsə deyəsən 2 milyon zad idi. Baxma, gedərsən qabağa, yaddan çıxarıq biz, köhnə dostlar. Adiyan görüm yaddan çıxma, elə bir dəqiqləşdirə görə düzdür ya səhv. Deyir, bir də gördün səhsi gün milyonla gəldim bura. Bağır, yəqin ki bizdə baxım görüm eləyərsən də. Sən bəs işin yoxdur, get də. Ay düzdür sən, ortada 2 milyon var ala. Deyən görüm səncə. Adam bir sağollaşar çıxanda. Ala sağollaşmaq vaxtıdır. Pul dağıca gedirəm. Bu dəfə də dünyadan köçəni görmədik. Ən azından bir fərqliliyi idi. Və banka nə üçün getdi? Hə, yoxdur, bitmədi. Borca mı getdi, mirasa mı getdi? Mövzu tamamlanmadı. Mövzu tamamlanmadı. Baba da oradan qoyub gedib 2 milyon. Bir dolar nə oynayır? Burada məqsəd bunları saymamaq idi. Yəni gənclərin oynadığı oyundur. Bilməzsiniz də o gənclər oyunu. Biz bilmərik, biz gənclik. Mən də uşaqdan bilirəm, özüm yoxsa bilmərəm. Bir gənclərin oynadığı oyundur. Ay yox, o indi bıraxırlar. Uno. Sarı köy, zəfər. Uno. Yəni belə çıxdı ki, artıq heç kəsi saymır da bu belə. Yəni dostların da o mirası eşidib üzünü dəyişməyini göstərdilər orada ki, yəni mirasda gözləri. Çox zəif göstərdilər. Yəni, biləndən sonraki dost 2 milyon qazanıb, bəyək ki, 3 manat milyon söhbətdə oxşuydu bu. Neyse, mənim üçün mövzu tamamlanmadı. Məsifər heyətinin toxunulmaz elan etdiyi 4 komandanın adı məndədir. Cənablar, 5 mart Sumqayıtda Kimyaçı Mədəniyyət Sarayında sizləri bu şəhərdənin xanımlara həsr olunmuş yeni Kəmər adlı solo konsertində gözləyirik. Kəm ər yoxsa kəmər? Kəm ər. Coşqun bəy, nə vaxtsa kiminsə mirasında gözünüz olub, Rafael bəyin 1 milyonunu demirəm ha. Mən sərf eləməyən söz olunur, deyirəm, eşitmədim. Sən deyilə, hə? Bəli? Eşitmədim. Yox. Hə. Eşitmədim. Həkim bir vaxt eşitməyəcək. Ayxan. Bəli. Sənlə qruplaşaq. Yox. Mən tərəfimdə o da. Qorxuram, hə, artıq. Ayxan zədə alıb qulaqlarından, eşitmir. Ayxan, qorxuram artıq. Xahiş edəm, mən tərəfi olar arada. Hansı idmançının, belə deyək, uğurunda, təbii ki, bu uğur nəticəsində qazanan puldan gedir. Gözün olub deməyim, özün də şükür Allah, uğurlu idman peşəsində məşğulsan. Yəni, ay, yəni ki, bəxtəvərə bax, nə yaxşı oldu, bu qədər qazandı. Hələ ki, mənə elə gəlir ki, elə axına, heləncinə paxıllıq eləyənlər olar. Ki, bu yaşında, maşallah, bu maliyyətlər əldə eləyir, maşallah olsun. Əslində, olmayıb elə bir şey. Mən üçün ki, bu halları gənc yaşımda yaşamışam deyə paxıllığım olmayıb əslində. Mən hamının uğuruna sevinmişəm ki, özüm də bir gün uğur qazanacam. O yaşam tərzində yaşamışam. Hər idmançının öz səkisində özündən başqa idmançılar da olur. Və onlarla rəqabət apar ki, ən yaxşı mən olum. Rəqabət elə olur. Sənin niyyətinə inandın. İnanmadım. Niyə inanmağım gəldi əslində? 19 yaşında insan şöhrət ordeni alıb, yəni. Maşallah. Heç gözünüz yoxdur. Gəlin, davam edək. Sumqayıt Gənclər Evində maraqlı bir video gələcək. Düzdür, izləməmişəm, amma eşitmişəm ki, maraqlı bir videodur. Nə qədər maraqlıdır? Gəlin, baxaq. Bəzi miraslar vardır, qaçınılmaz və xoşa gəlməz olur. Ay, qardaş, həşmə dəxəndə buradan, Qardaş, mən buradan deyiləm, ay qardaş! Bəzi miraslar da var ki... Qəşək bizimkilər! Mən də belə olacam. Bəzi miraslar da var ki, bizimlə əbədi olaraq qalır. Allah rəhmət eləsin. Bəzi miraslar da var ki, onları qoyanların qarşısında sadəcə baş əymək lazımdır. O da manətim.
şəhidlərimiz baş tacımız. Şəhidlərimiz vuran ürəyimiz. Şəhidlərimiz bir gözümüzdən yaş, bir gözümüzdən sevinc axıdanlarımız. Ən əsası budur ki, qisasınız yerdə qalmadı. Şükürlər olsun, alnımıza açdınız, üzümüzü ağartdınız. Allah sizə qəni-qəni rəhmət eləsin. Və sizi siz eləyən analara, sizi siz eləyən şəxslərə Allah Taala ömür versin. Amin. Ya Rəbbəl aləmin. Sözün, dilin qurduğu, boğazın düyümləndiyi andır. Çünki şəhidlərimizin adı gələndə heç düşünmədən hamı ayağa qalxır. Borcunuzu necə ödəyəcəyi bilmir. Sadəcə susaraq, baş əyərək Allah sizə rəhmət eləsin. Amin. Allah qazilərimizə də can sağlığı versin. Can sağlığı versin onlara. Allah bütün əziyyəti olanlara can sağlığı versin. Hamısının qarşısında baş əyirik. Bəli. Bu mövzu, yəni toxunulmaz bir mövzudur. Amma bu video rolikin özünə gəldikdə özü də çox yaxşı alınmışdı. Çox gözəl. Çox gözəl alınmışdı. Yəni o sonu xüsusən, amma yəni bildirə də bildilər. Yəni sağ olsun. Yaşasın Sumqayıt. Allah şəhidlərimizə bir daha deyirəm, rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Amin. Əsgərlərimizin qoluna, ayağına qüvvət versin. Amin. Ali Baş Komandanımızın dəmir yumruğu hər zaman var olsun deyirik. Kövrətdi bizi Sumqayıt Gənclər Evi. Çox sağ olsun, videosu mükəmməl idi deyə. Artıq bunu Rafael bəy demişkən, İş danışmaq, müzakirə etmək, Gözəl miraslarından biridir. Bugün o gənclərdir ki, bax, bizim torpaqlarımızı 44 günlük vətən müharibəsi zamanı qanı ilə, canı ilə, sağlamlığı ilə bizə geri qaytardılar. Bax, o gənclərdir ki, vətənimizin, dövlətimizin adı onlarla bağlıdır. Ayxan da o gənclərdən biridir. Bayrağımızı dəfələrlə dünyanın bir çox ölkələrində ucaldır. Çox sağ olsun gənclərimiz, var olasınız gənclərimiz. Və elə siz gənclərin yolunu açmaq üçün Şən Gənc adlı bir layihə var ki, siz gənclərimizin yolu açılsın, sizin istedadınızı bütün Azərbaycan görsün. Bunun üçün bu layihədə, bax, dəyərli münsiflər heyətimizlə bərabər sizə xidmət edirik. Ona görə gəlin növbəti videomuza baxaq. Suraxanı Gənclər Evi nə hazırlayıb, gəlin izləyək. Alo. Alo. Ayaz bəy, danışam. Bəli, bəli, mənəm. Sizin atanızdan miras qalıb. Ola ki, sizinlə şəhərdə görüşək, onu soxuyum. Yaxşı. Əzim, atamızdan miras qalıb. Neyini bu pulu? Anə, yaxşı. Evli işindən sonra biz balayına getməyəm ki, mütləq birinci balayına gedirik. Bunlar kimdən danışdı, nə deyirlər bunlar? Nə miras? Getirdən. Sən qulaq asmış. Pul əl-əliyə bölünür. Kaş evin tək oğlu olardım. Bütün miras hamısı mənə qalardı. Salam, salam, xoş gəlmiş, qardaş, xoş gəlmiş. Bu, atamın mirasına görə gəlmişdir, demişdir. Demək, açıqlayıram, atamızdan isə bir neçə bank və bir neçə insana tam olaraq 112 min dollar borc qalır. Və, atamız nəsiyyət eləmişdir ki, oğullarım ölmədən öncə mənim borcumu ödəsinlər ki, mən qəbrimdə rahat yatsın. Vay, vay, bu kişi yenə də bizi ziblə saldı, özü rahat yatsın deyə, mən yenə də narahat yatmağa. Yəni, belə qardaş. Yəsə. Çox sağ olun, vəkil. Olur, sağ olun. Kaş deyirəm, o atamın bir 10-15 oğlu olardı. İkimizin arasında yox, hamımız arasında belə daha güc düşərdi. Həy. Can qardaş, can. Münsiflər heyəti çox ciddi şəkildə baxır. Bəlkə də təkrar borc mövzusunu tamam fərqli şəkildə işləyə bilərdilər. Hə. Biraz nəzəriyyədən zəifdilər. Zəifdilər, bəli. Mirası uşaqlar elə başa düşürlər ki, ancaq ölüdən qalan mirasdır. Yox. Bax, elə bir, mən sizə sadə bir misal gətirim də, bizim heykəltaraşlardan, bizim rəssamlardan miraslar qalıb. Onun çəkdiyi tablo, şəkil, gizlin satıblar, aparırlar. Nə qədər aeroportda tutulubdur, qaytarılıbdır geri. Miras idi, miras idi.
Nə qədər muzeylərə görürsən ki, vırırlar, sındırırlar onun o gün öyrəsinə, nə isə bir şey, ya palçıq, ya... Mirasdır, mirasdır. Başa düşürsünüz, siz ancaq ölünün vəsiyyətində belə mirası başa. Amma siz bir rejissora yaxınlaşsaydınız, o sizə mütləqa ola bilməzdi ki, bu qədər... O mütləqa sizə deyərdi ki, miras bax, bu variantı əl atın. Biraz. Biraz, hə, uşaqlar biraz şey ediblər, ona varmayıblar. Miras nədir? Kimdənsə qalma virasdır. Müzikərimizin fikridir. Şəmkir Gənclər Evinində videosu var. Baxaq görək, güldürəcəklər. Ay, mənim ömür gün yoldaşım. Mən niyə belə təş qoyub getdin? Mən niyə ərsiz qoydun? Övadlarını boynu büçük qoydun. Şəklivə qurban olum, ay ata. Canım, ay dedə. Can Ayşirəli, anan ölsün. Səndən bizə qalan tək şey miras oldu. Nə? Miras? Gedin mirası gətirim, Ayşirəli. Kimi sən də başsız qaldın, ay Miras. Gəl sən də Şirəli ilə sağ ollar. Nə? Budur Miras? Miras? Hinduşka var idi, it var idi, xoruz da oldu. Amma oyun da var idi burada. Oyun var idi. Oyun var idi. Mizam var idi, belə deyək. Şəpit də var, şəpit də var idi, şəpit. Ayağındakı tapıçqalar da yerində. Şəpit biraz indi olur da, bizim də bəzi artistlərimiz görürsək, gülmək xatirinə nə istəyirsən eləyirlər də yanda. O şəpit, kişi şəpiti döldü. Amma yenə də qəribə bir şey idi, hə. Uşaqların üzündəki o, oğlanların üzündəki o təbəssüm, o hərislik, hərislik oyandı. Hərislik. Aktor oyunu var idi. Üstə biraz baş rolda oynayan qız biraz monotonlu danışırdı, hə? Hoşuma gələn o, onların təxəyyülü idi. Hə. Hər biri miras qalsa nə edəcək? Yəni, gör nətər mirasa görə. Mütləq öldürmək fikirləşdilər ikisi. Rafay bəy. Hə. Yəni, mütləq ikisi də öldürmək fikirləşdilər. Yəni, kişi ölmüşdü, ondan danışınız. Yox, kişinin ölüb də, hoca öldü, getdi. Yəni, ölən kişi idi, qarının tadını deyil. Yəni, ölən kişi idi. İkisi də ölümdən fikirləşdilərsə, sonda xoruzun da ölmüşün görəydi, yəni. Şirvan Gənclər Evinin bir roliki var, bir çarxı var. Göndərsinlər, göstərsinlər, baxaq görək, onlar miras mövzusuna necə yanaşıblar. Oğlum, bağın axırında qoca çinar ağacının altında bir bükülü bastırmışam. Orada sənə vəsiyyətim var, təzə şəhərdəki evi sənə vəsiyyət edirəm. Ata, orada çınar ağacı yoxdur axı. Vay oğlum, ona görə də vaxtında ora çınar ağacı əkmək lazım idi. Vəsiyyət elədim ki, məni anamın yanında bastır. Aparıb bastırmısan məni rusların içində. Bir yanımda Sergey idi, bir yanımda İvan. Ata, ona görə vaxtında nənəmin yanında yer almaq lazım idi. Sizə elə bir ki, miras qalıb. Yüksək bir məbləğdə. Bir nəfərlə, bir sənət yoldaşınızla bölüşməlisiniz. Kimiz nə deyir? Deyir ki, sən, sən, sən. Hay neçəsin? Hay neçəsidir? Dəvətnamə başa düşdü. 1 milyon miras qalıb sizə, bir nəfər sənət yoldaşınızla bölməlisiniz. Niyə, sənət yoldaşına mən niyə bölməliyəm? Şərt elə qoyub da mirası qoyan adam deyib ki, bir nəfərlə bölməlisiniz. Bəli. O da mütləq sənət adam olmalıdır. Kimdən bölərsiniz? Coşkun bəy. Çək. Bəli.
Heç kimdən bölməliyəm. Niyə bölməliyəm? Bütün qarda öyle. Yok, bir sənət yox, şərt odur. Yoxsa vəsiyyətdə yazılıbsa bölmək, onu bölmək lazım. Yəni, şərt odur. Yoxsa verməyəcələr o 1 milyonu sizə. Kimdən bölərsiniz? Rafael ilə bölərsiniz. Rafael ilə? Qeyri səmimi də alın. Rafael bəy. Siz kimdən bölərsiniz? Əgər orada konkret ad yazılmıyorsa, aha, ki ad falan 5 məkan yandı, Afaq hanımdan bölərsiniz. Allah balalarımı saxlasın. Allah o mirası sənə qismət eləsin. Hə? Amin, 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 ay qardaş yapma. Bizə kimdir miras qoyan? Çox dərin ah çəkdik. Hamımız bir yerdə bir dənə ah çəkdik. Hamımız çox dərin dəryalara getdik. Müsifər heyətinin toxunulmaz elan etdiyi 4 komandanın adı məndədir. Diqqət, diqqət, xanımlar və cənablar. Mart ayının 7-si, 8-si, 9-su Heydər Əliyev sarayında bu şəhərdənin xanımlara həsr olunmuş yeni Kəmər Avropola konsertində gözləyirik. Kəmər yoxsa kəmər? Gələrlər, görərlər. Biletlər artıq satışdadır. Görək Tovuz gənclər evinin komandasının üzvləri miras mövzusunda bizə nə hazırlayıblar? Gəlin baxaq. Atan da bugün sabah ölüb gedəcək. Nə fikirləşirsən? Qardaşın ağzı ayrıq şeydir. Var dövlətə sahib çıx da. Oğul, qardaşına zəng elə gəlsin. Mənim sizə vəsiyyətim var. Hə, qardaş, eşidirəm. Atamızın vəziyyəti çox pisdir. Tez bura gəl. Yaxşı, yaxşı. Gedən eləyəcəm. Nə oldu, tamam. Mənim vəsiyyətim var oğlanlarıma. Mən onu sizə... Ata! Bu deyil, bu da sizə miras. Nə deyək? Nə danışaq Rafaldir? Heç nə başa düşmədim. Mən də başa düşmədim. Heç nə başa düşmədim. Qabaq, məsələn, bəzi videolarda aydın olurdu, rolik neysə tamamlanmırdı. Burada məğzi... Mən heç nə başa düşmədim, söhbəm. Oğlan kim idi, haradan gəldi, xanım necə bildi ki, budur miras, nədən başa düşdü onu? Yəni, mən pas. Ayxan gəncdir, bəlkə Ayxan bizim görmədiyimizi gördü. Tam olaraq başa düşmədim məndə, amma yəqin ki, sonda gələn oğlan oğlu idi. Ata dediyinə görə? Ata dediyinə görə? Gəlini bilmirəm. Orada gəlin necə başa düşdü? Ata, dedi ata. Nə dedi? Ata dedi. Ata dedi, sonda dedi ki, ata. Bildi oğludur. Gəlin haradan bildi ki, bu da oğuldur. Bir qıraq adam girib evə, oğlanlar təəccüblənmiş ki, bu kimdir, girdi evə, nədir? Nə döyül, deyilmədi, nəysə... Yəni, o qutqasının gödəkçəsini soyunub geyinənə qədər sərf etdiyi vaxtı sonda biraz daha açıqlama vaxtına sərf etsək daha... Bu, belə bir ki, başqa şəhərdən gəlir də. Gəlin növbəti komandaya baxaq. Yevlax gənclər evi də video hazırlayıb. Onlar nə düşünürlər? Yəni, artıq biz çox böyük bir maraqla videolar izləyirik. Gəlin baxaq. Yox, mən bu əmanətləri gizlətməliyəm. Bu, mənim gələcəyim üçün önəmlidir. İki saatdir mən buranı qazıram. Bəs nə bilmişdin? Ha? Sən bilmirsən ki, mən kukla teatrının direktoruyam. Mənim məhləmən bundan başqa nə çıxmalıdır ki, ha? Əslində, bir növ aktyorların sərvətindən danışdılar.
biraz. Azca ona toxunmağa çalışdılar. Necə idi? Bu mövzuya yaxşı toxundunuz. Aktörlərin mirası, bəli, aydın məsələdir. İndi sonuncu videomuza baxacaq. Zərdab Gənclər Evinin də görüntüsü var əlimizdə. Onlar da miras mövzusuna yanaşıblar. Fərqlidir mi, təkrardır mı? Mən də bilmirəm. Birlikdə baxıb görəcək. Gəlin baxaq. Deyir, əməz, ərbət. Bu uşaqlar son vaxtlar bizim sözümüzə qulaq asmır. Hə. İstəyirəm onlarla bir məzələləm, görün də onların başına tər oynatıram. Görsünlər, ata nə deməkdir, ana nə deməkdir. Ay, oğul! Anacan, deyirəm, deyirəm, pulumuz haradadır. Babamdan qalan pulu hara qoyub o kişi? Mən həmçinin yerimə deyəcək. Onun yerimə deyəcək. Böyük oğul mənəm, ona görə atam mənə deyəcək. Ana, sən bilərsən, ana, mənə verəcək, mənə pulumu verəm. Ay, çöldüm, çıxadım! Atam! Mən müsiflərə baxıram. Müsiflər videoya baxır. Fikirləri də çox maraqlıdır. Yəni, uşaqlarını sınağa çəkir də, belə deyək. Övladlarını sınağa çəkir. Gəl, ölə görə uşaqlarımız ölməyi oynayaq görə uşaqlarımız bizim qədrimizi biləcək ya bilməyəcək. Axır ki, biri ölmə. Amma çəkiliş xoşuma gəldi, çox maraqlı bir gedişat var. Axır ki, biri ölmədi. Yəni, azından seçildi o mısın? Seçildi elə bir ki, bir... Yox, bir də çəkilişin özü, o kameranın gedişi zadı. Yəni, əvvəl nə bıraq sayılırdısa, nə yəni, zədələnmiş sayılırdısa, belə deyək ki, indi onu trendə çeviriblər. Hə. İndi o peşəkarlıq sayılır, indi o düzgün sayılır. Müsifər heyətinin toxunulmaz elan etdiyi 4 komandanın adı məndədir. Ayxan, aktyor kimi bir dəvət almışsan hansısa filmə, hansısa? Var çünki simanda o. Yaraşırsan ekrana. Alıb, mənim dublyorum kimi. Necə? Mənim dublyorum alıb. Dublyorunuz. Kaskasyon kimi də, sən Rafael eləyirdin. Hansı rollarda? Ki, gələcəkdə böyümüşəm, boyum uzanım, o. Afaq xanım, sizcə var, işıq var, aktyor işıqı var onda? O dala çəkilin bir aktyor var. Şarmı var, maşallah, balam olsun, hə? Var. Amma indi istedad başqa şeydir. Kinoda rejissor işlədir. Teatr çətindir, qızım. Hə, teatr, teatr çətindir. Çox, hə, çox çətindir. 4 dublə rejissor istədiyini alır, sakitləşir. Hə. Teatr elə deyil. Çıxdın bir dəfə o mizanı keçdin, oynadın. Necə alındı? Bəxt üzüyündə 36 dublədən çəkilmişəm. Hmm. 36 dublə. 36 dublə. Özü ən ağır səhnələri, qaçan yerlərini, yuxarıdan aşağı. Bəxt üzüyündəki. Bəxt üzüyündə. O yıxılma səhnəsi, o deyəsən, o da anidən başlayır. Çox yaxşı təsir elədi mən amma. İndi bax, belə görürsün, necə şuxam, necə belə möhkəm yeriyirəm. Allah can sağlığı versiniz. Allah can sağlığı versin sizə, çox sağ olun. Afaq xanım. Sağ olun. Çox sağ olun. Və biz 16 videomuzu izlədik. 16 videonun təəssüratlarını qısaca bir sizdən eşidək. Niyə? Çünki mən zərfimi hazır saxlayıram. Sizdən artıq 4 ədəd hərənizdən bir komandanın adını toxunulmaz olaraq elan etmənizi istəyəcəm. Zərflə bərabər yaxınlaşıb sizdən onları təqdim alacağım. Amma əvvəlcə maraqlıdır. 16 video bugün izlədik. Yəni, Coşqun bəy, A və B qrupu arasında, ötən həftə ilə bu həftə arasında bir fərq gördünüz, bir... Çox. Yaxşı mənada. A qrupu ilə B qrupu arasında, ne biləmi? Hə. B qrupu daha maraqlı idi. Daha maraqlı idi, bəli. Bəs sizcə, Coşqun bəy? Əlbəttə ki, bəli. Biraz bunlarda canlanma, B qrupunda canlanma var idi. Onların da haqqına girməyək, A qrupunda. Onlar da əziyyət çəkiblər, onlar da... Yəni, mövzuya özləri kimi yanaşıblar, öz fikirləri ilə yanaşıblar. Rafay bəy. Bu uşaqlar daha çalışqalı idi. Sizcə, A qrupu ilə B qrupu arasında fərq var idi? Valla, mən bax... Kişilərin ölməsindən başqa. Keçən dəfəki qeydlərimə də baxdım.
Orada da 4 video xoşuma gəlib. Ondan birinə Göygölə 3 dənə plus qoymuşam. Burada da həmçinin 4 videonu bəyənmişəm. Toxunulmazı yazacağıq. Ayxan, orada önündə sənin kağız qələm var. Müsiflər heyəti, aranızda məsləhətləşə bilərsiniz. Eyni adı yazmayasınız deyə, istəyirsiniz eyni adı da yaza bilərsiniz. Mənim də zərfim hazırdır. Göyək, dəyərli müsiflər heyətimiz bugün B qrupundakı 16 iştirakçımızdan, 16 komandamızdan kimləri toxunulmaz olaraq elan edəcəklər. Buyursunlar. Sən... Bunlar toxunulmazlığı ilə obursatın. Orada gedir çətin müzakirə. Bəli, bəli. Hazırsınız? Bəli. Buyurun. Deməli, əziz tamaşaçılar, müsiflər heyətimizin səs verməsi tamamlandı. Bax, indi bu dəfə bunun üçün gəlirəm. Xoş gəlmişsiniz. Hazıra gəlirəm. İndi gələ bilərəm. Ayxanın səs verməsi açmıram. Rafael bəyin səs verməsi. Afaq xanımın və Coşqun bəyin imzalı səs verməsi. Bizim kimi vicdanlı, bizim kimi Allahı olan dürüst müsiflər heyəti olacaq. Deməli, davam edirik müsiflər heyətinin toxunulmaz elan etdiyi 4 komandanın adı məndədir. İndi gəlirik işin əsas məsələsinə. Bugün B qrupunun iştirakçıları yarışdı. Bir-bir səs vermələrə baxacaq, görək. Elə başlayırıq Astara Gənclər Evindən. Astara Gənclər Evi B qrupundan kimin getməsini istəyir? Gəlin baxaq. Astara Gənclər Evi olaraq Zərdab Gənclər Evinə hələ gedirik. Aha. Zərdabla başladıq. Zərdabla başladıq. Görək davamı necə gələcək. Axsafa Gənclər Evi kimin getməsini istəyir B qrupundan? Gəlin görək. Salam. İlk öncə hər birinizi Axsafa Gənclər Evi olaraq salamlayıram və məncə Yevlax Gənclər Evi Şəngənc qrupu siz kuklanızı da götürün. Gedin teatrda oynayın. Hələlik. Yaman dedi ya. Mən Yevlaxdan cavab gözləyirəm gələn dəfə. Beylaqan. Beylaqan Gənclər Evi. Beylaqan. Görək, B qrupundan kimin getməsini istəyir? Beylaqan Gənclər Evindən Yevlax Gənclər Evinə salam. Sağ ol da. Beylaqan Gənclər Evi də Yevlax komandası B qrupundan getsin dedi. Görək. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin təşəbbüsü ilə həyata keçirilən Şən Gənc layihəsində Göranboy Gənclər Evi B qrupundan kimin getməsini istəyir? Hər kəsə salam. Biz Göranboy Gənclər Evi olaraq Beylaqan Gənclər Evinə bəxtiniz bir daslan deyirik. Beylaqan dedi Göranboy Gənclər Evi. Görək. O 15 min manatı qazanmaq şansından kim məhrum olacaq bugün? Kim yaxınlaşır bu qazanca? Çünki bizimlə qalan bir növ birinciliyə yaxınlaşır deməkdir. Xəzər Gənclər Evi kimin getməsini istəyir? Xəzər Gənclər Evi adından Sabunçu Gənclər Evinə Alviderço. Alviderço. İtalyan. Yəni, boçulu yerlər. Sabunçuya dedilər Alviderço. Bəs Qaradağ Gənclər Evi kimin getməsini istəyir B qrupundan? Qaradağdan salam. Biz Sabunçuya bay bay deyirik. Elə ürəkdən deyirlər ki... Sabuncu kimdir? Gələn dəfə mövzunu sağollaşma qoysaq, məncə qəşəng mövzuları var yəni. Masallı Gənclər Evi də səs verib, görək onların fikrincə B qrupunda zəif olan kim idi?
Hər kəsə salam. Biz Masallı Gənclər Evi olaraq Zərdaba hələlik deyirik. Zərdab da 2 oldu. Zərdab artıq 2-dir. Sabirabad Gənclər Evinin də səs verməsinə baxacaq. Onlar B qrupunda kimi görmək istəmir? Gəlin baxaq. Hər kəsə salam. Sabirabad Gənclər Evi olaraq Zərdaba hələlik deyirik. Zərdab 3 oldu. Yəni ürəyinizcədir Müsifəri etməsə olsun. Yavaş yavaş uzaqlaşır. Ürəyinizcədir. Biz oldu, olmadı. Olmadı. Biz nə edə bilər yağa bala? Biz öz seçimimizi sizə ötürmüşük artıq. Amma çox obyektiv seçilirlər uşaqlar özlərinin fikirlərinə görə. Yəni əslində obyektiv olmasalar, bəlkə də güclünü çıxarmağa çalışarlar ki, rəqib olmasın onlara. Yəni azaldıqca bu onsuz da bunlar baş verəcək. Hələ ki, yaxşı gedirsiniz. Sabunçu Gənclər Evində səs verməsinə baxaq. Onlar da yəqin Xəzərə deyərlər. Biz Sabunçu Gənclər Evi olaraq Zərdab Gənclər Evinə hələlik deyirik. Zərdab yavaş-yavaş 15 mindən uzaqlaşır. Zərdab məncə yavaş-yavaş sürətlə uzaqlaşır. Artıq 4 səs var yəni. Və bugün çox bəyənilən Sumqayıt Gənclər Evində səs verməsinə baxaq görək, onlar B qrupunda kimi görmək istəmir. Hər kəsə salam. Biz Sumqayıt Gənclər Evi olaraq Suraxan Gənclər Evinə salam deyirik. Suraxanını yolladılar. Görək yaxşı, elə növbəti Suraxanı Gənclər Evidir. Onlar kimi yollamaq istəyirlər B qrupundan? Bunlar da onlara deyərdir. Hər kəsə salam. Biz Suraxanı Gənclər Evi olaraq Axstafaya sağ ol deyirik. Axstafa hələ ki səslənməmişdi. İlk dəfə səsləndi Suraxanı tərəfindən. Şəmkir Gənclər Evinin də səslənməsinə baxacaq, səs verməsinə görək onların fikrincə B qrupunda kim olmasa daha yaxşı olar. Salam, biz Şəmkir Gənclər Evi komandası adından Suraxanı Gənclər Evi komandasına hələlik deyirik. İndi gəlin Şirvana baxaq. Görək Şirvan Gənclər Evinin fikrincə B qrupunda kim olmasın? Hər kəsə salam. Şirvan Gənclər Evi olaraq Göranboya hələlik deyirik. Göranboyu ilk dəfə eşitdik. Maraqlı gedir. Səs vermə maraqlı gedir. Hə, Coşkun bəy? Bəli, bəli. Hələ ki, sizin qoruma altına aldığınız komandaların adı səslənməyib ki? Da onu da desə heç bütün ləzzətə qeydəcəkdir. Söz almağa çalışıram da. Yox, yox. Mənə maraqlıdır orada nə var. Tovuz Gənclər Evinin də səs verməsinə baxaq, görək kimi yolluyurlar. Hər kəsə salamlar. Biz Tovuz Gənclər Evi olaraq Göranboya hələlik deyirik. Yenə Göranboy və Yevlax Gənclər Evində videosuna baxaq. Biz Yevlax Gənclər Evi olaraq Zərdab Gənclər Evinə uğurlar arzulayırıq. Zərdab oldu 5. Deməli 15 komandanın artıq səs verməsini görmüşük. 5. Zərdab da özünə getsin desəm sö. İndi Zərdab indi səs verəcək. Görək Zərdab Gənclər Evi. Özünə getsin. Zərdab Gənclər Evi B qrupunda kimi görmək istəmir? Gəlin baxaq. Heç kəs yox. Hər kəsə salam. Biz Zərdab Gənclər Evi olaraq Yevlara sağ ol deyik. Yevlaxa sağ ol. Eldara gəldi qulağıma. Mən də Eldar başa düşdüm. Ona görə də 5 dənə səs toplayıb. Yevlaxa Qobustan Gənclər Evinin də səs verməsinə baxaq. Onların fikrincə B qrupunda kim olmasın? Qobustan Gənclər Evindən hər birinizə salamlar. Hər birinizə uğurlar diləyirəm. Zərdab Gənclər Evi. Bay bay. Onlar da Zərdab dedilər. Zərdab üçün vəziyyət yaxşı görünmür. Yəni, belə deyək, yavaş-yavaş aqibətləri bu zərfə bağlı olacaq. Balakən Gənclər Evi də səs vermədə iştirak edib, görək onların fikrincə kim daha zəifdir. Hər kəsə salam. Biz Balakən Gənclər Evi olaraq Zərdaba hələlik deyirik. Qoymayın ayağa qalxsınlar. Demək ki, hamı eyni fikirdədir də. Sizcə, Zərdabın adı bu qədər çəkilməli idi mi, çəkilməməli idi mi? Zəif olmağına zəif idilər. Zəif olmağına zəif idilər. Siyazən Gənclər Evində səs verməsinə baxacaq, görək onların fikrincə kim burada olmamalıdır? Heç baxmadan, bilək Zərdab yazdı.
Amiyan salam. Biz Siyazan Gənclər Evi olaraq Goranboya hələlik deyik. Dedilər. Goranboy dedilər. Yəni, ən azından Rafay bəy, bu dəfə Zərdab demədilər. Goranboy çox. Ayxan, necə gedir səs vermə? Yaxşıdır. Yəni, fikirlərinlə üst-üstə düşürmü? Düşür məncə. Səncə. Davam eləyək. Gəncə Gənclər Evi də səs verib, görək onlar nə deyir. Salam, qadam. Gəncə Gənclər Evi komandası, Yevlaq komandası demək istəyir ki, hər oyunda udmaq olmacaq, qadana alın. Bay bay. Yevlaq bir yana da. Yevlaq komandası, baxdınız, ara qarışdırmıram. Məncə baxın. Bir dənə belə ötürərsiniz, təzdən baxarsınız. Heç ara qarışdırmıram. Qətiyyən. Gedirik. Davam edirik daha doğrusu. Bakı Gənclər Evində səs verməsinə baxan görək onların fikrincə B qrupunda kim daha zəif idi? Hər kəsə salam. Biz Bakı Gənclər Evində şəhəz olaraq Zərdab Gənclər Evinə hələliyik. Uğurlar. Və ötən həftə A qrupunu tərk eləyən Füzuli Gənclər Komandası Gənclər Evində səs vermədə iştirak edirlər. Onu qeyd edim ki, bizim Şəng Gənc layihəsini tərk edən komandalar səs vermədə axıra qədər iştirak edəcəklər. Sadəcə artıq onların qalib olmaq şansları, seçilmək şansları yoxdur. Amma səs vermədə... Onlar da qısa salacaqlar da. Onlar da baxlar da, kim onlara çox geçsin deyib onu da... Hə, geləcəklər. Burada, yəni, iş... Başlayır. Əsas iş burada başlayır. Füzuli Gənclər Evinin səs verməsinə baxaq. Füzuli Gənclər Evi olaraq Goranboya sağ ol deyirik. İndi gəlirik ötən həftə çox bəyənilən Göygöl Gənclər Evinin səs verməsinə. Baxaq. Hər kəsə salam, uğurlar diləyirik. Göygöl Gənclər Evi olaraq bu dəfəki seçimimiz Sabuncu komandası oldu. Sabuncu komandasına əlvida. Bir nəqədir Gənclər Evi. Kimin getməsini istəyir B qrupundan? Gəlin görək. Salam. Biz bir nəqədir Gənclər Evi olaraq Goranboya hələlik deyirik. Bax, indi bir nəqədir Gəncləri. Niyə görə Goranboyun getməsinə səs verdilər? Niyə buna sevindiniz? Nə idi bəyənmədiyiniz? Xeyr olun, nə məsələdir? Gəl, çıx onu burada ayaq üstə dur dinlə. Hə... Candırırsınız, ey özümüzü. Lənkaran Gənclər Evinin də səs verməsi ilə tanış olaq. Salam, biz Lənkaran Gənclər Evi olaraq Yevlaq Gənclər Evinə hələlik deyirik. Növbəti Yevlaq. Növbəti Yevlaq. Adını eşitdik. Kürdəmir Gənclər Evi də səs verib, görək onların fikrincə, B qrupunda ən zəif kimdir? Salam, biz Kürdəmir Gənclər Evi olaraq Tovuz Gənclər Evinə bay-bay deyirik. Bay-bay deyirik. Salam. Kimə deyirik, kimə deyilə bunlar? Kürdəmirdən Tovuza bay-bay gəldi. Biləsi var Gənclər Evi də. Görək, kimin getməsini istəyir? Tovuz yox idi, yox indi oldu. Hər kəsə salam. Biz Biləsi var Gənclər Evi olaraq Sabuncu Gənclər Evinə növbəti layihələrdə görüşənə dək deyirik. Yəni, dostlar, bu sağollaşmada işlətdiyiniz kreativliyi biraz... Biraz çox aldım. Videolarınızı da çox aldım deyirəm. Göyçay Gənclər Evi də səs verib, görək onların fikrincə, kim bizə bay-bay deyir? Göysay Gənclər Evi hər kəsi salamlayır. Sabuncu Gənclər Evi, ən zəif bənd sizsiniz. Qıdafiz. Sabuncu? Hə. Sabuncu Gənclər Evini yolladı Göyçay komandası. Mən sabun pişirməyəcəm. Və Ucar Gənclər Evi də sözü var. Görək onlar kimi yola salır. Hər kəsə salam. Biz Ucar Gənclər Evi olaraq Xəzər Gənclər Evinə qıdafiz deyirik. İlk dəfə Xəzərin adı çəkildi. Hə. Taksikadda işlədirlər. Yəni,
Elə mən də ona baxdım. Ya da salmaq özü bir taktikadır ki. Müsiflərin də yadına salırlar, tamaşaçıların da yadına salırlar. Mingə çevir gənclər evi də səs vermədə iştirak edib, görək onlar kimi yola salır. Bir dəqiqə uşaqlar. Salam dostlar. Mingə çevir gənclər evi olaraq Sabunçu gənclər evinə oyuncu aparsın deyirik. Sabunçu və Zərdab yarışır hal-hazırda getmək üzrə. Və son iki səsdəyik. Son iki bölgəmizdən olan komandaların səs verməsinə baxacaq. Sabunçu, Zərdab və Yevlaxın adı daha çox çəkilib. Hə. Çəkilənlər arasında. Son 8, iki 5, səs. Son iki səs bu komandalar üçün önəmlidir. Görək saatlı gənclər evi səsini kimə verib? Getsin deyə qalsın yox. Hər kəsə salam. Biz saatlı gənclər evi olaraq Yevlax gənclər evinə xudahafiz deyirik. Bəli, son səs. Son səs verməyə son də. Son zəng. Nəyisə dəyişəcək? Bugün kim üçünsə son zəngdir. Əlbəttə. Bugün kimsə. Ancaq Yevlax olsa Yevlax gedir. Maraqlıdır, bərabərlik olsa necə olacaq? 6-8. İndi qoy görək, olsa görək necə olacaq? Olsa. Olsa. Gəlin, Qazax Gənclər Evinin səs verməsi ilə tanış olaq. Salam, biz Qazax Gənclər Evi olaraq... Hər kəsə salam. Biz Qazax Gənclər Evi olaraq Sabirabad'a hələlik deyik. Sabirabad, heç yox idi səs vermələr arasında yox, Sabirabad. Yox. Hoş gəldi sıramıza. Bəli, artıq A və B qrupu üzrə bütün komandalar səs vermələrini tamamladılar. Bugün komandaların fikrinə görə Şən Gənc layihəsini Zərdab Gənclər Evi tərk etməlidir. Amma bu komandaların fikridir. Münsiflər heyəti onların göndərmək istədiyini saxlaya da bilər. Buradadır. Əsas məsələ, həll edici məqam buradadır. Bax, əziz komanda üzvləri. Buradan çıxacaq adlar həm yol üstündə olan Zərdab komandasını qoruya bilər, həm də o deyilsə belə sizin üçün bir ümid işığıdır ki, bu cür sənətkarlar, dəyərli münsiflər sizi bəyənib, toxunulmaz elan edib, onlara əl dəyməyin deyirlər, onlar tərk etməsin bu həftə bizi deyirlər. Gəlin görək, nə deyirlər? Bəli, maraqlıdır. Münsiflər heyətinin fikrinə əsasən, bu həftə Astara Gənclər Evi toxunulmaz elan edilir. Astara, burada bir ad gördüm ki, onun adını deyənlər var idi. Amma münsiflər heyəti onu qoruma altına alıb, toxunulmaz elan edib. Söhbət Göranboy Gənclər Evindən gedir. Növbəti zərfi, növbəti kağızı açıram. Görüm, digər münsifimizin fikrincə ki, o biri münsifimizin fikri ilə üst-üstə düşüb, eyni komandanın adını yazıblar. Onların fikrincə, o münsifimizin fikrinə əsasən, bu komanda toxunulmazdır, bu komandaya bir şans da verilməlidir, bu komanda hələ Şən Gənc layihəsində yoluna davam etməlidir. Söhbət Astara Gənclər Evindən gedir. Yəni, təcrübli deyil, bunu bugün hamımız burada görmək istəyirdik. Bəli, bugün hamımızı kövrəldən, kövrək notlara toxunan, bəli, münsiflərin də fikrincə, hamımızın fikrincə Sumqayıt Gənclər Evi toxunulmaz elan olunur. Bəli, səs vermədə Zərdab Gənclər Evinin adı çıxmadığına görə, səs çoxluğu ilə Zərdab Gənclər Evi təəssüflər olsun ki, Şən Gənc layihəsində yolunu bax, erkən şəkildə yarıda qoydu. Gəlin videoya bir də baxaq.
bir də baxaq, həqiqətən də gediləsi, gedməli olan komanda oydu mu, yoxsa daha zəiflər var idi mi? İzləyək. Deyir, əməz, ərbət. Bu uşaqlar son vaxtlar bizim sözümüzə qulaq asmır. İstəyirəm onlarla bir məzələnəm, görün də onların başına tər oynatıram, görsünlər ata nə deməkdir, ana nə deməkdir. Ay oğul! Ay oğlum. Anacan, anacan, anacan. Geçiyorum, geçiyorum pulumu. Hayır, babamdan qalan pulu hara qoyubsan? Mən atamın yerinə. Bu yer mənim deyəcəm. Böyük oğul mənəm. Ona görə atam mənə. Sən bilirsən, ana mənə verəcək, mən verəcəm. Ay çıldım. Ata. Oy, dirildi. Dirildi bu şey. Hə, mən dirilirəm, sizin hamınızı yaxşı tanıyıram. Bilirəm ki, siz pula görə eləyirsiniz. Ay, yox, kimi deyirəm. Yoxsa siz mən meyvə doğrayan idiniz. Qapşey hamınızı qovuram evdən, çıxın gedin. Mal da müştə arvatla ikimizindir, ikimiz yaşayacaq. Çıxın burda. Sadəcə alqışlarla soruşacam. Sizcə ən zəif bugün Zərdab komandasıydı mı? Alqışlasaz bu. Hə deməkdir, alqışlamasaz daha zəiflər var idi deməkdir. Müsif əriyyətinə də soruşum. Sizcə bugün ən zəif komanda Zərdab komandasıydı? Zərdabdan da zəifi var idi, amma səs vermə... Səs vermə. Bizdə artıq heç bir şey asılı deyildi. Bəli. Zərdabdan da zəifi var idi. Bəli. Onlardan da zəifi var idi, amma təəssüflər olsun ki, onların yolu burada, bu layihədə bitdi. Gəlin həftə başqa bir mövzu ilə A komandası üzrə yarışacağıq. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin təşəbbüsü, Azad Azərbaycan Teleradio Yayım Şirkəti və Bu Şəhərdə Production dəstəyi ilə həyata keçirilən Şən Gənc verilişi bu həftəlik, bugünlük sona yetir. Bir komandamızı yola saldıq. Gələn həftə yeni mövzu ilə, yeni videolarla qarşınızda olacağıq. Sağ olun, salamat qalın.